Havaların soyması əhali arasında həm adi qripin, həm də koronavirusun yayılma təhlükəsini artırır. Son vaxtlar ölkədə virusun sürətlə yayılması 2 şəhər, 8 rayonda xüsusi karantin qaydalarının sərtləşdirilməsinə səbəb olub. Digər bölgələrdə də yoluxma sayının artmasının qarşısını alınması üçün xüsusi yaradılan mobil qruplar gücləndirilmiş iş rejimində çalışır. Ucarda koronavirusa yoluxma sayının artmasının qarşısını almaq üçün xüsusi mobil qruplar fəaliyyət göstərir. Rayon ərazisində və qapalı məkanlarda keçirilən reydlər göstərir ki, hələ də qaydalara riayət etməyən vətəndaşlar var. Müşahidələr onu göstərir ki, vətəndaşlar ciddi yanaşmırlar. Haradasa səhlənkarlıq edir, çünki maskadan istifadə edir düzdür, lakin qaydasından istifadə etmir. Maskanı tam keçmək lazımdır. Koronavirus pandemiyası əlaqədar olaraq rayon polis şöbəsi tərəfindən gündəlik olaraq reydlər təşkil olunur. Həmin reydlər zamanı aşkar olmuş nöqsanlar barədə tərəfimizdən inzibati protokol tərtib edilir. Vətəndaşlarla fərdi profilaktik söhbətlər aparılır. Cəlilabadda noyabrın 7-sindən sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq olunur. Rayon ərazisinin giriş-çıxışında stasionlar postlar fəaliyyət göstərir. Cəlilabadda müəyyən dövlət müəssisələri, idarə və təşkilatlar, kənd təsərrüfatı və yükdaşma xidmətləri, ərzaq mağazaları və apteklər istisna olmaqla digər istiqamətlərdə fəaliyyət dayandırılıb. Geyim mağazaları, gözəllik salonları, bərbərxanalar, kafe və çay evləri infeksiyanın qarşısının alınması məqsədi ilə hazırda fəaliyyət göstərmir. Müşahidələr göstərir ki, Cəlilabadda sakinlər karantin qaydaları ilə bağlı mütəmadi məlumatlandırılsalar da, qaydalara riayət etməyən şəxslər çoxdur. Qafalı yerlərə girəndə vururam da maskanı. Xüsusi karantin rejiminin tələbini pozan vətəndaşlar müvafiq qaydalara uyğun cərimələnir. Saadət Ayazqızı, Samir Cəbiyev, Zaur İsmayılov, Zümrüd İbrahimova, ATV Xəbər.